Əməkdar məşqçi Azərbaycanın milli qəhrəmanı Şəhid Əliyar Əliyevin anım mərasimi keçirilib. Tədbirdə milli qəhrəmana həsr olunan Pəhləvan Komandir filmi təqdim olunub. Əliyar Əliyev 60 yaşar ürəklərdə, dillərdə adın adlı tədbirdə çıxış edən Müdafiə Nazirliyinin fiziki hazırlıq və idman bölməsinin rəisi milli qəhrəmanın döyüş yoldaşı Sadiq Başar qeyd etdi ki, Əliyar Yusufoğlu Əliyev 1957-ci il dekabrın 14-də Qubadlı rayonu Qazyan kəndində anadan olub. 1979-cu ildə Azərbaycan Dövlət Bədən Tərbiyəsi İnstitutunu fərqlənmə diplomu ilə bitirərək bir müddət Qubadlı rayonu Dondarlı kənd orta məktəbində idman müəllimi işləyib. 1991-ci ildə hərbi xidmətə yollanıb. Öz yetirmələri olan güləşçilərdən ibarət tabor yaradıb və Azərbaycana qarşı ərazi iddialarında olan nankör qonşularımıza dəfələrlə layiqli cavab verib. Bu müddətdə iki düşmən helikopterini məhv edib, birini ələ keçirib. Daha sonra Bilik Fondunun sektor müdiri Hacı Abdullah şəhidlə bağlı xatirələrini bölüşdü. Qeyd etdi ki, Mayor Əliyar Əliyevlə hər görüşündə onun böyük bir vətənsevər olduğuna bir daha əmin olub. Mayor Əliyar Əliyev həm də Azərbaycanda ilk milli idman oyunlarının təşkilatçılarından olub. 1992-ci il oktyabrın 3-də Laçın rayonu uğrunda gedən döyüşdə şəhid olub. Məlumat verildi ki, qəhrəmanın xidmətləri yüksək qiymətləndirilib və Əliyar Əliyevin adı Azərbaycanın milli qəhrəmanları sırasında fəxrlə çəkilir. Yaratdığı tabora və Bakı şəhərindəki küçələrdən birinə onun adı verilib. Daha sonra milli qəhrəmana həsr olunan Pəhləvan Komandir filmi nümayiş olundu. Sərvər Abdullayev, Səfər Nəzirov, Carçı.